54 yaşlı qadın evini övladına miras qoya bilmir, mənzilini özəlləşdirə bilmədiyindən, mənzil istismar sahəsindən isə problemin həlli istiqamətində müəyyən addımlar atıldığını bildirilir. Şirirsən, aşı. O yetim uşaqlar olur, gəl qapıdan böyləni, qonşunu, monşunu belə də. Onun ucundan, qulağından, qazmağından bir damcı, toyğun qanadından, quyruğundan verirsən, ortaqda yağlı yerini də taxlayırsan qonağa. İndi bunların ucundan, qırağından hamısını almışam, ortadakı yağlı yer var sərəncam, onu ala bilmir. Əslində Gülənzər xala dediyi kimi aşın dadlı yerindən dadmaq fikrində deyil. Onun dadlı tikə adlandırdığı və hələ özəlləşməsinə nail ola bilmədiyi pay 23 ildəki yaşadığı mənzilidir. Nəsimi rayonu Cavadxan 64 ev 115-də yaşayan Gülənzər xala deyir ki, 1997-ci ildən yaşadığı evində qeydiyyatdadır. Ancaq evini özəlləşdirməsi üçün neçə vaxtdır ki, sənədlərini qaydaya sala bilmir. Para müraciət etsə belə zavallı qadına kömək əli uzadan olmur. Yardım istəmirəm, ev istəmirəm. Valla çadırlarda yaşayanlara, qaşqınlara baxanda mən utanıram ki, bu belə problemə görə mən sənin qaflar döyürəm. O besləyəcək ev olmayan, sənin üçün olsa bu daxman var, bəs mən neyiniyim? Mən alımın təriminlə, zəhmətimlə, illərlə valada sifabit eşiyib, mən ev almışam. Mən belə-belə gedib girməmişəm ki bura. Qadının sözlərinə görə vaxtı ilə bura tikiş fabrikinin balansındakı yataqxanası olub. Elə evi də tikiş fabrikində işləyərkən alıb. Dediyinə görə qonşuların əksəriyyəti mənzillərini özəlləşdirə bilib. Bircə bir-iki nəfər Gülənzər xala daxil olmaqla evinin sərəncamını ala bilmir. Mətbəxi dəhlizin bir küncündə olan otaqları bir qarış bu mənzildə iki nəfərin necə sığınıb yaşadığı maraq doğurur. Qadın deyir ki, kibrit qutusunu xatırladan iki otaqlı mənzilin özəlləşməsinə ona görə can atır ki, tək böyütdüyü və yeganə övladı olan oğlunun başının üstündə bir daxması olsun. Məsələ ilə bağlı binanın balansında olduğu Yasamal rayonu 138 saylı mənzil kommunal istismarı sahəsinə üst tutduq. İş vaxtı bitdiyindən qurum nümayəndəsi Mahir Məmmədov bizə bildirdi ki, məsələdən agahdılar. Onun sözlərinə görə ünvanda yaşayan Gülənzər İsmayılovan evinin bütün sənədləri toplanaraq göndərilib əmlak komitəsinə. Yaxın zamanda isə əli gözlənilir.